Salam əzabdirəklər, bu günlərimə aerohidrostatik, aerohidrat dinamika bölməsində hidravlik brez, mayeni və ya qazın boruda hərəkəti və ilunni qanun bölməsi testlərinə baxacaq. Elə isə başlayıq birinci testdən. Hidravlik prezdə porşenlərin sahələri nisbəti S2 bölə S1 bərabərdir 4-dür. Porşenlərin altındakı təzyiqlərin nisbəti nəyə bərabərdir? Uşaqlar, yadınızda saxlayın, hidravlik prezdə porşenlərin altındakı təzyiqlər bir-birinə bərabərdir. Uşaqlar, bu Pascal qanununa əsaslanır. Yadımıza salan Pascal qanunu nə idi? Deyirdi ki, qapalı qabda, maye və qazlarda təzyiq bütün istiqamətlərdə bərabər ötürülür. Yəni, təzyiqlər bərabərdir. İndi, porşenin altındakı təzyiqlər bərabər olduğunu, onda P1-in P2-yə nisbəti nəyə bərabərdir? Baxın, Y variantı 1-ə. Deməli, 1 oldu Y variantı. 2-yə baxırıq. Hidravlik prezdə porşenlə təsir edən qüvvələr nisbəti 2-dir. Porşenin altındakı təzyiqlərin nisbəti yenə 1-ə bərabər olacaqdır. B variantı. Üçə baxaq. Böyük porşenin sahəsi kiçik porşenin sahəsinə 200 dəfə böyük olarsa, hidravlik pres qüvvədə neçə dəfə qazanc verir? Uşaqlar, hidravlik presinin qüvvədə qazancı nəyə bərabərdir? Böyük porşenin sahəsinin kiçik porşenin sahəsinə nisbəti. Onda 200 dəfə böyük olarsa, qüvvədə 200 dəfə qazanc verir. A variantı. 4-ə baxaq. Hidravlik pres qüvvədə 20 dəfə qazanc verir. Böyük porşenin sahəsi kiçik porşenin sahəsindən neçə dəfə böyükdür? Onda 20 dəfə. 5-ə baxırıq. Böyük porşenin sahəsi 50 cm, 500 cm kvadrat, kiçik porşenin sahəsi 50 cm kvadrat olarsa, hidravlik pres qüvvədə neçə dəfə qazanc verir? Böyük porşenin sahəsi böləcək kiçik porşenin sahəsi 10 dəfə. 6-ya baxaq. Kiçik porşenin sahəsi böyük porşenin sahəsinə 50 dəfə kiçik olan hidravlik pres qüvvədə neçə dəfə qazanc verir? Əlbəttə ki, 50 dəfə. Səviyyədə. 7-ə baxaq. En kəsiyi dəyişən üfüqü borda ideal mayenin qərarlaşmış axını üçün hansı münasibət doğrudur? Uşaqlar, üfüqü boruda qərarlaşmış axın üçün hansı münasibət var idi? Gən o münasibəti yazaq. Bilirik ki, üfüqü borada en kəsinin sahələr nisbəti borudan keçən mayenin sürəti ilə təsmi tənasib. Yəni, S1-in S2-yə nisbəti bərabərdir, V2-nin V1-ə nisbəti. Gəlin, baxaq elə A variantında. Doğrudur, 7-də. 8-ə baxaq. Hidravlik presin tarazlıq halı hansı düstur ilə təyin olunur? Uşaqlar, hidravlik presin tarazlıq halının düsturunu yazın. Demək, F1-in F2-yə nisbəti bərabərdir, S1-in S2-yə nisbəti. Amma bu da bunlar tərs mütənasibdir. V ilə, yəni V2-nin V1-ə nisbəti, bu da bərabərdir H2-nin H1-ə nisbəti. İndi gələn baxaq, bunlardan hansı verilib? F-lə S. Dedik, F-lə S düz mütənasibdir. Haradadır bu? B variantında. Sonra 9-a baxırıq. Hidravlik prezin tarazlıq halı hansı düstur ilə təyin olunur? F-lə H. Dedik ki, F-lə H tərs mütənasibdir. Baxın, harada? D variantında elə. 9, D variantı. Ona baxaq, hidravlik presin iş prinsipi hansı qanuna əsaslanır? Bayaq qeyd etdi, Pascal qanununa. 11-ə baxırıq, hidravlik presdə porşenlərin sahələrin nisbəti 6-dır. Tarazlıq halında porşenlərin altındakı təzyiqlərin nisbəti 1-ə bərabərdir. Çünki dedi ki, porşenlərin altındakı təzyiqlər bir-birinə bərabərdir. C variantı. 12-ə baxırıq, 12-də də həmçinin təzyiqlərin nisbəti 1-ə bərabərdir. 13-ə baxaq, hidravlik presdə böyük porşenin sahəsi 2,5 metr kvadrat, kiçik porşenin sahəsi 0,1 metr kvadratdır. Porşenlərə təsir edən qüvvələrin gördükləri işlərin A1 bölə A2 nisbətini hesablayın. Uşaqlar, yadınıza saxlayın, heç bir sadə mexanizm işdə qazanc vermir. Yəni, onda A1-in A2-yə nisbəti elə 1-ə bərabər olacaqdır. 14-də baxırıq, 14-də həmçinin nə verilir, verilsin, işdə qazanc verir hidravlik presdən digər sadə mexanizmlər kimi, onda A1-in A2-yə nisbəti bərabər olacaqdır 1-ə. 15-də həmçinin 1-ə bərabərdir, 16-da 1-ə bərabərdir, D variantı. 17-yə baxaq, tarazlıq halında porşenlərin altında təzyiqlər nisbəti 1-ə bərabərdir. Sonra 18-də də yenə porşenin altında təzyiq nisbəti 1-ə bərabərdir. 19-da da yenə təzyiqlər nisbəti 1-ə bərabərdir. Hidravlik presi porşenlərin radiuslar nisbəti verilib, yenə təzyiqlər nisbəti 1-ə bərabərdir. 21-ə baxırıq. Hidravlik presdə təzyiqlər nisbəti 1-ə bərabərdir. 1-ə bərabərdir. 23-ə baxırıq. Borunun geniş hissəsində suyun sürəti 60 cm bölünsün saniyədir. Diametri geniş hissənin diametrindən 4 dəfə az olan dar hissəsində suyun sürəti nə qədər olar? Uşaqlar, biz dedik ki, üfüqü boruda
Üfüqi boruda dedik ki, S1-in S2-yə nisbəti bərabərdir V2-nin V1-ə nisbəti. S də nəyə bərabərdir? Bilir ki, pi yeri kvadratına. Düzdür? Və yaxud da belə yaza bilərik ki, 4 də pi D-nin kvadratı. Düzdür? Çünki D R bərabərdir D bölüsü 2. Onda biz belə yaza bilərik ki, S1-in S2-yə nisbəti bərabərdir V2-nin V1-ə nisbəti bərabərdir D1 kvadratının D2 kvadratı nisbəti bərabərdir R1 kvadratın R2 kvadratı nisbəti. İndi gəlin baxaq. Deyir ki, geniş hissədə sürət 60-dır. Dar hissədə diametrindən 4 dəfə az olan hissədə. Yəni diametr 4 dəfə azalırsa, onda sürət nə qədər olacaqdır? 16 dəfə artacaqdır. Yəni 60 gəlin bunu çevirək elə santimetr bölünsün saniyə, metr bölünsün saniyə 0.6 metr bölünsün saniyə. Onda necə olacaqdır dedik? Sürət 16 dəfə artar. Çünki təsmir tənasibidir kvadratı ilə. Onda 0.6 vuraq 16 bərabər də 9.6 B variantı. Sonra 24-də baxaq. 24. Yenə maye üfüqi vəziyyətdə qoyulmuş bordan axaraq diametr D1 bərabərdir 16 cm olan hissədə diametr 4 cm olan hissəyə keçdikdir. Baxın, diametr 4 dəfə artıb. Onda axın sürəti necə olacaqdır? Diametr 4 dəfə azalıb. Onda axın sürəti necə olacaq? 16 dəfə artar. B variantı. 25-ə baxaq. Maye üfüqi vəziyyətdə qoyulmuş bordan axaraq radiusu L1 bərabərdir 5 cm olan hissədə radiusu 15 cm olan hissəyə keçsə, axın sürəti necə dəyişir? Baxın, radius 5-dən 15-ə dəyişib. Yəni radius 3 dəfə artıb. Radius 3 dəfə artırsa, onda axın sürəti necə olacaq? 10 kvadratı qədər azalacaqdır. Yəni 9 dəfə azalar. Baxın, bir variant. 26-ya baxıram. Hidravlik presin kiçik porşəni 600 N qüvvənin təsiri altında bərabər sürətlə 15 cm aşağı enir. Bu halda böyük porşən 5 cm yuxarı qalxır. Böyük porşənin təsirinə qüvvəni hesablayın. Uşaqlar, bayaq yazdım, indi yenə də yazın. Hidravlik presdə F1-in F2-yə nisbəti bərabər də təsir mütənasibdir H-dan. H2-nin H1-ə nisbəti. İndi gəlin baxaq. Presin kiçik porşəni 600 N, elə F1 kiçik olsun. 600, qüvvənin təsiri altında bərabər sürətlə 15 cm aşağı enir. Onda kiçik porşənin hündürlüyünü də buradan aşağıdan yazır 15 cm. Bu halda böyük porşən 5 cm yuxarı qalxır. Böyük porşənin təsirinə qüvvəni hesablayaq. Hesablayaq, burada qalır 3, onda F nəyə bərabərdir? 1.8 kN. Baxın, C variantı. Sonra 27-də gəlir. Hidravlik presin kiçik porşəni bir gedişdə 40 cm aşağı düşdükdə böyük porşən 10 cm yuxarı qalxır. Kiçik porşənə 200 N qüvvə təsir edirsə, böyük porşənin təsirinə qüvvəni hesablayın. Yenə F kiçik bölünsün F böyük bərabərdir H böyük bölünsün H kiçik. İndi gəlin yazaq. Deyir ki, kiçik porşənə bir gedişdə 40 cm aşağı düşür. Demək ki, bura yazılacaq 40 cm. Aha, böyük porşən 10 cm yuxarı qalxır. Kiçik porşənə 200 N qüvvə təsir edir. Böyük porşənə tapaq. Tapaq. Onda F böyük bərabər olacaqdır. 200 vurulsun 4, 800 N. C variantı. 28-ə baxırıq. Borunun ən kəskin sahəsi S olan hissəsində mayın axın sürəti V-dir. Ən kəskin sahəsi 2S olan hissədə mayın axın sürəti necə olacaqdır? Sahə 2 dəfə artıbsa, onda axın sürəti 2 dəfə azalacaqdır. V bölünsün 2. D variantı. 29-a baxırıq. Üfüqi borunun dar hissəsində sıxılmayan bir cins mayın axma sürəti 12 metr bölünsün saniyədir. Borunun ən kəskin sahəsi 2 dəfə çox olan enli hissəsində mayın axın sürəti nə qədər olar? Uşaqlar, ən kəskin sahəsi 2 dəfə artıbsa, onda axma sürəti təsmir tənasib olduğuna 2 dəfə azalar. Yəni 12/2 bərabərdir 6 Y variantı. Bir uşaqlar, bu bölmə haqqında bu qədər. Növbəti Arximed qüvvəsi, Arximed qanunu digər videoda izləyə bilərsiniz.